Qeyd edək ki, Kanal 13-ün Nuray barədə hazırladığı reportajdan sonra WhatsApp nömrəmizə xeyli sayda insan müraciət edib. Video görüntülərə baxandan sonra valla özümə gələ bilmirəm. Mənə elə gəlir ki, o uşağın fikri önəmlidir. O uşağın fikrinə qulaq asmaq lazımdır. 7-8 nəfər icra nümayəndələri tökülüb bir körpə uşağın üstünə. Əgər o uşaq atada bir hissiyat, atada bir nəvaziş əvvəlcədən görsəydi, o uşaq elə hərəkət eləməzdi. Ata vəhşi kimi uşağına rəftar eləyir. Görmürsünüz? Mənə elə gəlir ki, uşaq xalasında qalmaq. Uşağın fikrinə qulaq asın, uşağı eşidin. İnanırsınız ki, indi Azərbaycan məmurlarıdır da, Allah razı olsun, məşdək qutarıblar da, kurs qutarıblar, Azərbaycan məmurlarıdır. Baxıram, bir axtdan qoymuşam qabağıma, baxıram. Yəni bu, mən tək mən baxmıram, ves dünya baxır. Mən buna Rusiyada baxıramsa, deməli ves dünya baxır. Yəni bizim düşmənlərimiz də, ermənilər də, o torpaqlarımızı işğal elədilər, körpələrimizi əl boydar boyda doğradılar, həmin insanlar da baxır. Yəni elə bilməsinlər ki, buna bir də Azərbaycanlar baxır. Narahat olmayın, ermənilər də baxır, onlar da bizə nifrət edir. Ay müstəndik, ay prokuror, ay məhkəmə, belə iş olmaz, belə iş olmaz. Valla, bəlkə də 2 dəfə, 3 dəfə dalba-dal baxsın, adam pis vəziyyətə düşər. Böyük pozuntular insanda. Nətər Azərbaycan məmuru, hərəsinin Allah canı sağ eləsin, cınağında bir də pagon, kapitan mayor, hərəsinin 110 kilo çəkisi, Allah canı sağ eləsin. Yəni bizim çörəmizi yemirləri öz halal çörəklərini yiyirlər, düzcüklə qazanırlar. O mən bilirəm, o heç, o işlərindən elə məlum ki, Allah canından sağ eləsin, necə də düzgün qətnamə verirlər, necə də düzgün iş aparırlar, Allah canlarını sağ eləsin. Yəni, çox qüvvəli qardaşlardır, qadın onlardan bacara bilmir. Yəni, fikir verirəm, 4 nəfərə qadının üzü yıxırlar əzqələ yerə. Yəni, qadına süt gəlirlər. Yəni, bax, Allah canından sağ eləsin. 4 nəfərə qadına süt gəlirlər, uşağı dartdılar, deyəsin, uşağın da qolu çıxdı. Mən orada eşidirəm. Uşaq deyir ki, mama qurban olun, məni ondan vermə. Ay müstəndik, ay prokuror. Və uşağı eşitmirsən sən? Sən nə boyda rüşvət almışsan ki? Halal xoşun olsun, nə bildim, sənin də balalarım var. Halal xoş, nə boyda rüşvət almışsan ki sən? O qadının, anamızın, bacımızın o qışqırtısını sən unudursan, ay vətən oğlu, çox pis. Qeyd edək ki, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Nuray Bayramzadənin məsələsi ilə bağlı yaydığı məlumat var. Məlumatda bildirilir ki, Nuray Bayramzadə 2010-cu ildə anasının vəfatından sonra Quba rayon icra hakimiyyətinin sərəncamı ilə xalası Mehriban Eldarovanın qəyyumluğuna verilib. Atası Əvəz Bayramovun iddiası əsasında 2012-ci ildə Quba rayon məhkəməsi uşağın atasına verilməsi haqqında qətnamə qəbul edib. Sumqayıt Apellyasiya Məhkəməsinin və 28 avqust 2012-ci il tarixli qətnaməsi və Ali Məhkəmənin 10 aprel 2013-cü il tarixli qərarı ilə Quba rayon məhkəməsinin qətnaməsi qüvvədə saxlanılıb. 7 dekabr 2016-cı il tarixində Quba rayon icra şöbəsində icra prosesi zamanı Nuray Bayramzadə baş verənlərdən ağır stres keçirib. Sitat, təqdim edilmiş sənəddə Quba rayon mərkəzi xəstəxanasının həkim-psixiatrı azyaşlının icra prosesində kəskin psixoemosional və fiziki təzyiqlərə məruz qaldığının şahidi olduğunu bildirib və yaşayış mühitinin dəyişdirilməsinin ona mənfi təsir edəcəyi barədə rəy verib. Sitatın sonu.